Mən Babəki Xürrəmidin bu gecə Xürrəmilər içində birinci döyüşçü vəzifəsini qəbul edərkən and içirəm. Siz də and için. Amma illərdir din xadimləri Babək şəxsiyyəti və onun qəhrəmanlığı ilə bağlı fərqli fikir yürüdürlər. Yəni bu günlərimdə bizim tarixçilərə düşür ki, əsas məsələ birinci heç olmasa Babəkin özünün kimliyini araşdırsan, görə Babək türk olubmu? İkinci məsələ məzdəkilik, xürrəmidinlik, babəkilik deyilən anlayışın özü araşdırasın ki, görək belə bir din və yaxud da məhzəb və yaxud da bir təriqət nə ilə bağlı olub? Ondan sonra araşdırılmalıdır ki, Babək özü həqiqətən nəyə görə savaşıb? Və yaxud da araşdırılmalıdır ki, SSR-i niyə bizə məhz Babəki bir qəhrəman obrazında təqdim edir? Sovetlərin totalitar rejimini nəzərə alsaq, onda Babəkin şəxsiyyət kimi insanların xatirəsindən silmək arzusunun olmaması, hətta bu mövzuda film belə çəkməyə icazənin verilməsi təəccüb doğurmaya bilməz. Maraqlıdır, niyə bizə Babəki məhz qəhrəman obrazı kimi təqdim elədilər? Ola bilərmə ki, bu həmin o dövrün, həmin o rejimin ideologiyası olan ateizmə uyğun bir obraz kimi bunu götürdülər, bizə sırıdılar, daha doğrusu aşıladılar. Yəni, ola bilərmədir ki, burada Babək İslam'a qarşı olduğuna görə həmin o deyək ki, keçmiş SSR-i ideologları onu bizə bu cürə təqdim elədilər. Onlar özləri müəyyən bayramlarında yığışıb bir yerə, qarşıla gəlirdilər. Həmin o, hətta filmin əvvəlində də bu epizod var müəyyən qədər. Babəklə bağlı çəkilmiş filmdə. Həmin o epizodda belə görürsünüz ki, məsələn, onlar qadınlarla gəlirlər, şənlənirlər, oynayırlar, deyək ki, hər hansısa bir əylənirlər. Əyləndən sonra, məsələn, orada işıqlar keçirilirdi, şamlar keçirilirdi daha doğrusu. Orada kim istəyirdilərsə, hansı qadın keçdiysə, onunla bir günlərini keçirir.